Salam, azad edilmiş torpaqlarında iqtisadiyyatını bərpa edən Azərbaycan həm də yaratdığı sənaye parklarında çağın ən qabaqcıl innovasiyalarını tətbiq edir. Bütün bu yeniliklər son nəticə olaraq Azərbaycana yayılır və əhalinin güzaranının yaxşılaşdırılmasına səbəb olur. Azərbaycanın ilk ixtisaslaşdırılmış sənaye parkı, Sumqayıt Kimya Sənaye Parkında qazanılan uğurlar ölkənin sənaye inkişafı üçün seçdiyi yolun doğru olduğunu göstərir. Park Azərbaycanın qeyri-neft ixracında xüsusi rol oynayır. 2021-ci ilin ilk 9 ay ərzində parkda 1,4 milyard manatlıq məhsul istehsal olunub və bundan 540 milyon manatlığı ixrac edilib. Halbuki ötən il parkdan cəmi 240 milyon manatlıq məhsul ixrac olunmuşdu. Birazdan Trendin studiyasına bağlanacağıq və Sahil Kərimli qonaqları ilə bu uğura səbəb olan amilləri araşdıracaq. Təbii ki, istənilən sənaye inkişafı sərmayələrsiz, xüsusilə də xarici sərmayələrsiz mümkün deyil. 2021-ci ilin 9 ayında Azərbaycana xaricdən birbaşa investisiyalar 3 milyard 665 milyon dollar olub. Yəni, bu müddət ərzində Böyük Britaniya Azərbaycana 1 milyard 235 milyon dollar, Türkiyə 530 milyon dollar, Birləşmiş Ştatlar isə 411 milyon dollar investisiya qoyub. Ölkəmizə sərmayə yatıran ölkələr arasında Malayziya, Kipr, Yaponiya, İran, Norveç də var. Amma bu siyahıda bugünlərin ən böyük sərmayə mənbəyi sayılan Körfəz ölkələrinin adı yoxdur. Hazırda Azərbaycana yaxın ölkələr bu regionun maliyyə mənbələrinə çox həvəslə müraciət edirlər. Məsələn, son bir ay ərzində bu ölkələrlə Türkiyə arasında bağlanan sərmayə müqavilələrinin ümumi məbləği 100 milyard dolları keçir. Amma göründüyü kimi Azərbaycan bu sərmayələrdən yetərincə yararlana bilmir. Studiyamızın qonağı iqtisadçı ekspert Ruslan Atakişiyevlə bunun səbəblərini öyrənməyə çalışacaq. Hoş gəlmişsiniz Ruslan müəllim. Sağ olun, çox sağ olun. Ruslan müəllim, Körfəz ölkələrinin sərmayələri təkcə Türkiyədə yox, Avropada da çox populyardır. Bu regionun sərmayələri Azərbaycanda niyə geniş yayılmayıb? Ümumiyyətlə qeyd edim ki, Körfəz ölkələrinin sərmayə cəlb məsələsi çox ölkələr tərəfindən böyük bir diqqət mərkəzindədir. Və ilkin hesablamalara görə orada 1 trilyondan çox yəni bir imkan var ki, sərmayə imkan var ki, ölkələrə cəlb etmək. Türkiyəni misal çəkdik, əslində 1985-ci illərdən başlayaraq sonra orada Turqut Özal hökuməti dövründə Körfəz ölkələrinin sərmayəsini cəlb etmək deyə bir məsələ qaldırılmışdı və orada ilk katılım bankacılığı deyilir, iştirak bankacılığı və İslam bankacılığının ilk cücərtləri də məsul sərmayə hesabına formalaşdı. İndi hal-hazırda fəaliyyət göstərən Al-Barakat Türk, məsələn Kuveyt Türk kimi var bu şirkətlər ki, bunların sərmayə mənbəyə məhz Körfəz maliyyəsidir. Azərbaycan Körfəz maliyyəsinin cəlbindən bağlı xeyli iş görməyə çalışır. Yəni, bilirsiniz ki, pandemiyadan əvvəl bizim turizm sahəsinə gələn, yəni turistlərin böyük bir əksəriyyəti əsasən Körfəz ölkələrindən idi. Amma son dövrlər Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyi Mikail Cabbarov Dubai'də, yəni Birləşmiş Ərəb Əmirliklərində olduğu zaman orada investisiyaların yatırılmasına bağlı, xüsusən də işğaldan azad olmuş ərazilərə investisiyanın cəlbindən bağlı orada bir forum da keçirildi və dünənlərim də elə İqtisadiyyat Nazirinin nümayəndələri tərəfindən Qətər dövlətində də bir iki tərəfli görüşlər keçirildi. Qətərdə sahibkarlar assosiasiyasıdır, sonra investisiya fondlarıdır, mərkəzləridir. Bundan bağlı olaraq görüşlər keçirildi ki, buna cəlb olunsun. Və ümumiyyətlə bizdə bərpa olunan enerji sahəsində də məhz Körfəz ölkələrinin investisiyasının cəlbi məsələsi öndədir. Sadəcə olaraq, Azərbaycana bu investisiyanın cəlbindən bağlı məhz bir sıra islahatların da aparılmasına ehtiyac var. Çünki Körfəz ölkələri sırf yəni İslam maliyyə prinsiplərinə əsaslanan qaydalara belə deyək ki, uyğun olan şərtlər istiqamətində işləməyə daha çox meyillidirlər. Və hesab edirəm ki, gələcək dövrdə bu nəzərə aldığı halda daha da böyük bir investisiya cəlb etmək imkanları qazanacaq. Ruslan bəyim, Azərbaycanda sukuk istiqrazlarının yayılması üçün qanunverici əsas varmı və layihələrimizə bu sərmayələrin cəlbi üçün nə etmək lazımdır? Yəni, bildiyiniz kimi, bir neçə ay bundan əvvəl Azərbaycan İnvestisiya Holdingin Müşahidə Şurasının rəhbəri Mikail Cabbarov
mesela Arap ülkelerinde de toplantı olduğu zaman Azerbaycan'a sukuk cəlb olması, sukuk vasitası, maliyyənin cəlb olması məsələsi gündeme gelmiş. Sukuk özü nədir? Sukuk aslında İslam istiqrazlarıdır. Yani bunun mahiyyəti etibarən sadə dildə desək, məsələn, bu günlərin maliyyə kapital bazarında bir istiqraz var. Hansı ki, hər hansı bir şəxs alır istiqrazı və ilin sonunda ona təyin olunan 4-5% miqdarında o pulu ala bilir. Amma korporasiya idarə olunmasında iştirak edə bilmir. İkinci bir də var alət səhm. Səhm alətində siz yenə necə deyərlər paydan dividend götürürsünüz və amma belə deyək ki, korporasiyanın idarə olmasına iştirak edə bilirsiniz. Sukuk bunların ikisinin ortasındadır. Sukuk sizə belə deyək, səhmdar kimi idarə etmədə iştirak imkanı vermir. Yəni istiqraz oxşuyur bu baxımdan. Amma pul qazanmaq baxımından səhmə oxşuyur, siz dividend alırsınız. Ona görə də İslam istiqrazları ümumiyyətlə bu günlərim çox geniş bir şəkildə yayılır və artıq bunun ümumi dünya həcmində trilyonlarla dolları keçir və İslam sukukları Cənub-Şərqi Asiya ölkələrinin fond birjalarında, o cümlədən yaxın şərqdə Körfəz ölkənin fond birjalarında, hətta London fond birjalarında geniş şəkildə belə deyək ki, alınıb, satılıb. Və bunun belə Azərbaycanda investor holdingi bu məsələni də qaldırmışdı. Orada yəni ki 20-yə yaxın şirkət daxili dövlət şirkəti ki, yəni müəyyən bir hər hansı bir layihələrə vəsait cəlb eləmək üçün sukuklar buraxılsın. Belə deyək ki 1000 manatdır, 2000 dollarlıq belə sukuklar buraxılsın və satışa çıxarılsın. Dediyimiz kimi elə Körfəz ölkələrində satışa çıxarılsın və bunun vasitəsi ilə də vəsait cəlb oluna bilər. Sadəcə olaraq orada da yəni bu sahədə əsas regulyator qurum Mərkəzi Bankdır. Yəni bu kim baxanda və həmçində təcrübəni biz görürük ki, bəzi ölkələrdə çox vaxtı bunu ilk hüquqları buraxır dövlət özü. Məsələn, Maliyyə Naziri də yəni bu baxımdan, yəni dediyimiz kimi dövlət şirkətlərinə vəsaitin cəlb olması baxımından həm də dövlətin özü də hüquqdan istifadə edə bilər. Borç, yəni kapital bazarının borç cəlb etmə baxımından və hesab edirik ki, yəni sukukların işləyişi belədir ki, bu da qanunvericiliyə görə islahat lazımdır ki, çünki istiqraz bəllidir, müəyyən bir faizdir, siz orada yəni ki, götürürsünüz. Amma burada səhmi oxşadığı halda, deyirik ki, mülki məcəllədə, vergi məcəlləsində bir sıra düzəliş etmək lazımdır ki, həmən sukuk da azından da fəaliyyət göstərə bilsin. Sadəcə belə deyək ki, böyük bir reformaya ehtiyac yoxdur. Müəyyən qanunlarda cüzi dəyişiklər, məsələn, aparılması bu alətin də rahat bir şəkildə işləməsi köməklik göstərər. Azərbaycanda faizsiz halal bankçılıq tərəfdarı olan sərmayə sahiblərinin istəyinə uyğun olaraq bank məhsulları varmı? Bu məhsulların yaradılması istiqamətində hansı işlər görülür? Azərbaycanda belə deyək də, İslam bankçılığının tarixi var. 2015-ci də devalvasiyaya qədər artıq gözlənilirdi ki, bu bazarın həcmi 400 milyon dollara gəlib çatsın. Təbii ki, devalvasiyadan sonra ümumi islahatlar çərçivəsində bu sahədə kimdə pəncərə varsa hamısı bağlandı. Və hal-hazırda sadəcə olaraq deyək ki, kiçik bir leasing və investisiya şəklində bir neçə şirkət fəaliyyət göstərir. Amma bank şəklində fəaliyyət göstərmir. Azərbaycan bu baxımdan hesab edirik ki, İslam bankçılığı məhsullarının da təqdim olması uğurlu olardı. Çünki bizim bank mütəxəssislərinin görüşlərimizdə, araşdırmalarda məlum olur ki, orta hesabına 10-15% arası müştəri, yəni sırf onların İslam bankçılığı məhsulları olmadığına görə kredit götürməkdən çəkinirlər və yaxud da ki, depozitə, yəni əmanət yatırmaqdan çəkinirlər. Bu bir baxımdan. İkincisi də biz dünya təcrübəsində görürük ki, artıq İslam bankçılığının məhsullarının ümumi həcmi 3,8 trilyon dollara yaxınlaşır. Bu 2024-cü ildə, 3-cü ildə artıq bu rəqəmə gəlib çatacaq tam şəkildə və dünyanın 102 ölkəsindən çox fəaliyyət göstərir. Və bu günlərin biz baxır, müşahidə aparırıq ki, İngiltərə, məsələn, müsəlman ölkəsi deyil, o da 5-dən çox bank var. Malaziyada, məsəl üçün, İslam banklarını daha çox istifadə edən Çindir. Belə şirkətləridir. O cümlədən Cənubi Afrika Respublikasında 2 dənəsi fəaliyyət göstərir, hansı ki orada müsəlman əhali yəni çox azlıq təşkil edir. Yəni bu məhsul əslində belə deyək də sırf bir maliyyə bir məhsuludur. Yəni orada da sadəcə ortaqlığa dayanır. Azərbaycanda da bu sahədə bir sıra islahatlara ehtiyacı var. O nədən ibarətdir? İslam bankçılığında
bank indi ənənəvi banklardan fərqli olaraq ortaklık şeklinde pul kazanır. Yani dividend götürür. Bir de sadə dildə deyilsin. Ona göre İslam Bankı bir her hansı bir şəxsdən müəssisə açmalı olur. MMC, ASC'də payçı iştirak edə bilər. Ama qanunverici icazə vermir ki, bir bank her hansı bir şəxsdən veya her hansı bir kəs tərəfdən deyək ki, ortak bir müəssisə formalaşdırsın. İkinci bir məsələ ondan ibarətdir ki, İslam bankları ənənəvi banklardan fərqli olaraq ticarətdən də məşğul ola bilər. Onlarda bir murabaha aləti var ki, deyək ki, müxtəlif avadanlıqları hər hansı bir şeyi gətirib satma imkanları var baha qiymətə. Yəni bu kimi məsələlərdir. Ona görə də həm vergi məcəlləsində, banklar haqqında qanunda, mülki məcəllədə, yəni ümumiyyətlə bir sıra qanunverici aktlarında sadəcə yəni bir deyək ki, düzəlişlərə ehtiyac var ki, bu məhsul da sərbəst şəkildə fəaliyyət göstərsin. İndi isə Trendin studiyasına bağlanırıq. Salam Sahil müəllim, buyurun söz sizdədir. Salam Xatirə xanım, Trend İnformasiya Agentliyi ötən həftənin ən aktual iqtisadi xəbərlərini təqdim edir. Daha sonra davam edəcəyik. BP Xəzərin Azərbaycan sektorunda yerləşən Nəhəng Şahdəniz yatağındakı iştirak payını artırmağa qərar verib. Şirkətdən Trendə bildirilib ki, BP yatağı üzrə Petronas şirkətindən 1,6% iştirak payını 168 milyon dollar məbləğinə almaq haqqında razılığa gəlib. Nəticədə BP 29,99% iştirak payı ilə Şahdənizin operatoru olaraq qalacaq. İndiyədək ölkə ərazisində 50.653 ədəd yeni nəsil nəzarət kassa aparatları quraşdırılıb. Trend Dövlət Vergi Xidmətinə istinadən xəbər verir ki, yeni nəsil aparatlardan istifadə hesablaşmaların daha şəffaf aparılmasına, malların qanunsuz dövriyyəsinin qarşısının alınmasına və dövriyyəyə nəzarətin təmin edilməsinə imkan yaradıb. Bu müddət ərzində yeni nəsil kassa aparatları vasitəsilə dövriyyə 14 milyard manata yaxın olub ki, bu da ötən ilin eyni vaxtı ilə müqayisədə 85,8% çoxdur. Azərbaycanda yaradılan sənaye parkları gözləntiləri sürətlə doğruldur. Sənaye zonalarında istehsalın artması, həmçinin bu məhsulların daha çox xarici ölkələrə ixrac edilməsi pandemiyadan sonraki dövr üçün iqtisadiyyata böyük təkandır. Ekspertlər bu artımı eyni zamanda xaricdə Azərbaycan məhsullarına yaranan tələbatla əlaqələndirirlər. Ölkədə dayanaqlı iqtisadi inkişafın təmin olunması üçün sənaye parklarının yaradılması son dərəcə zəruri bir hal idi. Buna görə də son dövrlərdə məhz sənaye parklarının, sənaye məhəllələrinin və texnoloji parkların yaradılması istiqamətində çox ciddi addımlar atılmışdır. Bu ilin 10 ay ərzində 42%-lik qeyri neft ixracı üzrə bir artım müşahidə edilmişdir. Bu da artım tendensiyası olaraq illər üzrə müqayisədə rekord bir göstəricidir. Qarşıdakı müddətdə də bu göstəricinin bu tendensiya ilə artacağı gözlənilir. Sadəcə olaraq bir məsələni qeyd etmək istəyirəm ki, məhz bu 42%-lik artımın əldə olunmasında məhz sənaye parklarının üstünlüyü son dərəcə yüksəkdir. Çünki elə sənaye parkları vardır ki, onların qeyri neft sektoru üzrə ixracı 2 dəfədən artıq 110-120%-lik bir göstəriciləri əhatə etmiş olurdu. Son illər tranzit yükdaşımalarında artan dinamika Azərbaycan iqtisadiyyatına mühüm dividendlər gətirib. Qarabağın azad edilməsindən sonra bölgədə yeni iqtisadi reallıqlar yaranıb və xüsusilə də Zəngəzur dəhlizinin açılmasından sonra yükdaşımaların həcmi sürətlə artacaq. Digər tərəfdən bu dəhliz işə düşdükdən sonra Bakı limanında yük axınının artımı gözlənilir. Son dönəmlərdə qlobal təchizat zəncirlərində yaranan problemlər yeni nəqliyyat xəttlərinin istifadəyə verilməsini zəruri edir. Bu səbəbdən Zəngəzur dəhlizi qlobal cəhətdən də faydalılıq təmin edəcək. Belə ki, Çindən Avropaya, eyni zamanda Aralıq dənizi vasitəsilə Afrikaya və digər bölgələrə yük daşınmaları sürətlənəcək və daşımaların təhlükəsizliyi təmin ediləcək, eləcə də səmərəlilik qarşılanacaqdır. Və bütün bu imkanlar fonunda həmçinin Zəngəzur dəhlizinə inteqrasiya edilən nəqliyyat kommunikasiya xətləri, Azərbaycanın yeni nəqliyyat quruculuğu, eyni zamanda Ələt Azad İqtisadi Zonası Zəngəzur dəhlizinin önəmini artıracaq. Davam edirik. Nağdsız ödənişlər iqtisadiyyatda şəffaflığın artırılmasında əsas istiqamətlərdən biridir. Visa şirkəti Azərbaycanın kiçik və orta biznesinə nağdsız ödənişlərə keçiddə və
maliyyə texnologiyalarından istifadəyə dəstək verməyə hazırdır. Şirkətin vitse-prezidenti Trendə özəl açıqlamasında bildirib ki, rəqamsal ödənişlərin inkişafı və nağdsız ödənişlərə keçid üçün lazım olan bütün addımlar atılır. Мы видим огромную возможность в предоставлении малому среднему бизнесу. Виза şirketi Azərbaycanda kiçik və orta biznes sahəsini nağdsız ödənişlərə keçiddə və maliyyə texnologiyalarının tətbiqində dəstəkləməyə hazırdır. Biz rəqəmsal ödənişlərin inkişafı və nağdsız hesablaşmalara keçidi üçün biznesi rahat ödəniş texnologiyaları ilə təmin etmək məsələsində böyük imkanlar görürük. Şirkətimiz Azərbaycan bankları ilə əməkdaşlıqda kiçik və orta biznes üçün zəruri vasitələr təqdim edir. Bizim ödəniş vasitələrindən istifadə edən şirkətlər maliyyə hərəkətini optimallaşdırmaq, nağd pulları nağdsız formada köçürmək, həmçinin əlavə imtiyazlar və üstünlüklər əldə edir. Это решение, которое причём не построено на картах. Xatirə xanım Trendin studiyasından bu qədər. Salamat qalın. Gələn həftə yenə görüşərik. Təşəkkür edirik Sahil müəllim. Azərbaycanın qeyri-neft sektorunda gördüyü bütün bu işlər ölkənin neftsiz gələcəkdə dayanıqlı gəlirlə təmin etmək məqsədi daşıyır. Bu layihələrin ən önəmli tərəfi məşğulluq səviyyəsinin yüksək olmasındadır. Yəni, həm sənaye, həm də tranzit klasterlərində, xüsusilə də kiçik və orta biznes subyektlərində çox sayda yeni iş yerləri açılır. Bu isə ölkə əhalisinə rifah və xoşbəxtliyi bəxş edir. Sağ olun.